Sevilən müğənni damlanın başına iş gəlib. Belə ki, ayağını ciddi zədəliyib. Qafqaz İnfo xəbər saytının məlumatına görə, onun prodüseri Şəhriyar Abışov saytımıza açıqlamasında hadisə ilə bağlı bunları deyib. Damla xanım restorandan çıxarkən pilləkəndən yıxılıb və ayağı möhkəm burxulub. O yüzdən yeriməkdə çətinlik çəkir. Hazırda vəziyyət yaxşıdır. Hətta qoltuqda belə bütöv toy idarə edəcək deyə prodüseri bildirib.